Bilirsiniz, mənim kiçik övladım bir dəfə dedi ki, mən atamı görmək istəyirəm, Onur. Mən dedim ki, ata səni onsuz da görür. Yəni, sən nə zaman istəsən alıva gəlsə, atan sənin yanındadır da. Dedi ki, haqsızlıqdır, mən onu qoxlamaq istəyirəm. Artıq uşaqlar bu mövzu ilə barışa bilmirdilər də. Təbii ki, atalarını itiriblər, ömrünün axına qədər bunu barışmayacaqlar bundan. Amma mən onlara başa saldım ki, insanın ruhunu sevmək lazımdır. Yəni, cismini sevdinizsə, mən də bir gün sizin yanınızda olmaya bilərəm cismən. Yəni, siz məni bir gün qucaqlamaya bilərsiniz, toxunmaya bilərsiniz mənə. Amma əgər mənim ruhumu sevsəz, mən həmişə sizin yanınızdayım. Eləcə də atavız. Yəni, insanın ruhunu sevmək lazımdır, cismini sevməyin. O baxımdan Təbriz həmişə yanınızdadır. Təbii ki, cismən yanınızda deyil. Amma mən bu qədər... Bəzən biz siz Orhan bəy, mənə deyirlər ki, bu qədər xeyriyyə işlərini eləyirsiniz də. Sizə oradan heç nə qalmır. Ətrafımdakılar deyirlər ki, biz görürük ki, siz maddi cəhətdən heç nə qazanmırsınız. Tam əksinə özünüzdən verirsiniz də bunu. Nədir səni buna vadar eləyəndə? Mən insanlara öz fikrimi anlata bilmirəm ki, mən bundan rahatlıq tapıram. Mən onu necə anlatıram, bilmirəm, övladınız var yoxsa yoxdur. Yoxdur, elə inşallah ki, olar. İnşallah. Övladımıza ki, o, belə deyim də, bir əyninə bir raket alıb geyindirirsən, sonra durub kənardan baxırsan ona, onun həzzini alırsan, ondan feyziyyəb olursan ki, onu mən elədim ana olaraq, mən geyindirdim, mənim əynimdə yoxdur, amma mən övladımı geyindirəm. Onun həzzi başqadır, o duyğu başqadır. O duyğu məndə bütün o uşaqlara, məndə uşaqlara qarşı həssaslıq var. Bütün bu uşaqlara aiddir. Mən sən şəhid uşaqları üçün nəsə eləyəndə, kimsə uşaqları üçün nəsə eləyəndə onunla yaşayıram. Sən Təbrizin yoxluğunu bununla bağlayıram mən. Cismən yanımda yoxdur, amma elə bilirəm ki, o çünki o xeyirsevər insan idi, elə bilirəm hər şeyi görür, bütün bu elədiklərimi görür. Atasız uşaqlar tez böyüyürlər. Əslində üstündən 3 il keçibdir. Halbuki mən bu yaxınlarda böyük oğlumun 3 il bundan öncəki şəklinə də baxdım və indiki durumuna baxıram, böyüməyinə baxıram. Çox böyüyüblər. İndi mənim böyük oğlum 13 yaş var əslində, amma sanki 17-18 yaşında kimidir. Yəni, həm görünüşcə, həm ağıl, zəkə. Ona görə həmişə deyirəm ki, atasız uşaqlar tez böyüyürlər. Əslində, pilot olmaq istəyirlər ikisi də. İstəyirlər, deyirlər, atamızın yolunu davam edəcəyik. Onu deyirlər. Amma atalar da o vaxt deyirdi ki, hansı peşən sahibi olurlarsa olsunlar, onun ustası olsunlar. Yəni, amma o da deyirdi ki, ikisindən də çox gözəl pilot olar. Vəziyyəti işidəndə, ilk hadisəni işidəndə nömrələrini aldım əlaqə saxlanmağa. Sonra düşündüm ki, indi hal-hazırda nə bu birliyin rəhbəri kimi onların övladlarını deyə bilmərəm ki, birliyə artıq 2 övlad daha gəldi bizim birliyə. Çünki Rəşad Atakişiyevin övladları. Hələ onda çünki Rəşadın nəşi də gəlməmişdi, tapılmamışdı dənizdən. Nə şəhid kimi deyə bilmirdim ki, götürüm. Mən onda ayaq saxladım. Yəni, düşündüm ki, zamanı gələcək də, indidən tələsməyim. Amma Rəşadın artıq özü gəldikdən sonraki dedilər, vida mərasiminə ilk gedən mən oldum. Yəni, ilk səhər tezləndən getdim vida mərasiminə bütün jurnalistlərlə bərabər. Getdim. Hamıdan da birinci gedib Fəxri Xiyabanda mən gözlədim. Çünki onun duyğusu başqadır. Onun məndən gözəl başa düşən olmazdı onları. Və hətta belə bir status paylaşmışdım mən ki, heç istəməzdik, amma şəhid evlatlar və kimsə uşaqlara yardım ictimai birliyinə 2 evlat daha gəldi, 2 şəhid evlat daha gəldi. Heç istəməzdik, amma gəldi. Sığınacaqların da çox sığınacaq, 3 sığınacaqla hal-hazırda yenə işləyirik. Onlarda da uşaqların geyimləri, ərzaqları hər ay mütləq bir dəfə onların biz gedirik, yad edirik. Təbii ki, orada da çox uşaq var. Ən az olan sığınacaqda 30-un üzərində uşaq olur, ən az olan. Onlara da o şəkildə yardım edirik elə. Xəstə uşaqlarımız olur. Xəstə uşaqlar olanda artıq ataya, anaya da baxa bilmirik. Düzdür, əslində kimsəsiz və şəhid uşaqların olmalıdır bizdə. Amma analar, atalar müraciət edəndə biz artıq yox deyə bilmirik də onlara.